Şəval müəllim, məhkəmə yekunlaşdı. Yəni nə baş verdi? Bu günləri deməli uzun müddət davam edən Sərdar Babayev ilə bağlı məhkəmə prosesi yekunlaşdı. Bildiyiniz kimi ona cinayət məcəlləsinin 274-cü maddəsi ilə, yəni dövlətə xəyanət maddəsi ilə ittiham verilmişdi. Məhkəmə təəssüflər olsun ki, yəni qapalı keçirilmişdi və ictimaiyyət bu məhkəmədə gediş məhkəmədə olan məlumatlarla bağlı məlumatsız qalmışdır və məhkəmədə baş verənləri də qapalı keçdiyinə görə mən yaya bilmirəm. Amma bir şey ona deyə bilərəm ki, verilən ittiham məhkəmə iclasında öz təsdiqini tapmadı. Onun əleyhinə hər hansı bir şahid ifadə vermədi. Biz kifayət qədər əsaslandırılmış vəsadətlər versək də çox sayılır. Məhkəmə onları təmin eləmədi və təəssüflər olsun ki, verilən gözlənildiyi kimi, yəni verilən ittihamı elə məhkəmənin hökmünə köçürüb, ittiham hökmü çıxartdı və Hacı Sərdar Babayevi 17 il azadlıqdan məhrum etmə cəzası təyin etdi. Təbii ki, biz bundan apellyasiya şikayəti verəcəyik və bütün ölkə daxili müdafiələri, müdafiə vasitələrini tükəndirdikdən sonra burada uğur əldə edə bilməsək, Avropa İnsan Hakları Məhkəməsinə müraciət eləyəcəyik. Bildiyiniz kimi, onun həbsi ilə bağlı bu yaxınlarda Avropa İnsan Hakları Məhkəməsi qərar qəbul etmişdi və konvensiyanın 5-ci maddəsinin pozuntusunu tanıyıb, deməli, kompensasiya müəyyən etmişdi. Bizi o qərarda qane eləmir, amma ümumiyyən həmin qərarın çıxması müsbət aldı. Yenə də ümid edirik ki, yerli məhkəmələr bu ədalətsizliyi bərpa eləyib, yəni ədalətli qərar verəcəklər, yuxarı instansiyalar. Son sözünə çıxış elədiniz. Sərdar Babayev məhkəmədə ifadə verməkdən imtina elədi, amma o istintaq dövründə verdiyi o bəyanatı qısa təkrarladı ki, mənim həbsim iki dövlət arasında olan gərginliyə görə olmuşdur və məhkəmədə də nə ifadə vermiş ki, son söz deməkdən də imtina eləmişdir. Amma özünü təqsirli bilmədiyini bildirmişdir. Konkret olaraq, yəni deyirsiniz ki, 17 il həbs cəzası təyin edilər. Amma yəni bir dəlil, sübut oldu mu həqiqətən də bu ittihama uyğun olaraq? Bilirsiniz, indi istintaq, təbii ki, istintaq müəyyən dəlillər, şahid ifadələri məhkəməyə təqdim eləyiblər. Amma biz hesab eləyirik ki, məhkəmənin gedişində onun əleyhinə ifadə verən şahid olmadı. Biz hesab eləyirik ki, onun əleyhinə hər hansı bir sübut mövcud deyil. Yəni biz müdafiə tərəfi olaraq bizim fikrimiz belədir. Amma bu günləri bu məhkəmədə yəni belə ittiham üzrə bəraət verəcək cəsarəti mən görmürəm. Ola bilər yuxarı məhkəmələrdə bu baş tutsun. Oldu, çox sağ olun. Oldu, sağ olun.